Salam değerli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 25 sentyabr 2020-ci'nin astroloji proqnozları söyləyəcəm. Qoç bürcü. Kifayət qədər məhsuldar gündür. Kiminsə işlərinizə mane olacağını ağlınıza gətirməyin. Əksinə, nəzərdə tutduğunuz planların böyük əksəriyyəti öz həllinə yaxınlaşacaq. Buğa bürcü. İxtiyarınızda olan bu təqvimdə müəyyən gərginliklərlə baş-başa qala bilərsiniz. Odur ki, həmin ərəfədə bütün vacib planlarınızı təxirə salmalısınız. Fəaliyyətdə öz məsuliyyətinizi artırın. Əkizlər bürcü. Saat 15-ə qədər, yəni günorta saat 3-ə qədər nəzərdə tutduğunuz planların bir çoxunu reallaşdıracaqsınız. Bunun üçün ilk növbədə ədalət prinsiplərinə söykənməlisiniz. Nahardan sonra səfərə çıxmağa dəyər. Xərçəng bürcü. Astroloji göstəricilər səhhətinizdə problemlərin olacağını göstərir. Bu səbəbdən də hər addımda ehtiyatlı olmalısınız. Xüsusən də qida və yuxu rejiminə ciddi riayət edin. Borc almağa girişməyin. Şir bürcü. Bugün hansısa fəaliyyətinizin səmərə verəcəyi inandırıcı görünmür. Lakin buna görə ruhdan düşməyinizə əsas yoxdur. Əksinə, sövdələşmələrə başlamaq və gəlir əldə etmək üçün uğurlu vaxtdır. Qız bürcü. Yaxşı olar ki, fəaliyyətə ara verib, daha çox istirahətlə məşğul olasınız. Bunu etməsəniz, ümumi yorğunluğunuz və daxili süslüyünüz səngiməyəcək. Qonaq getmək olar. Tərəzi bürcü. Məhəbbət aləmində romantik məqamlar yaşamaq istəyirsinizsə, bu təqvimdən maksimum yararlanmalısınız. Əmin olun ki, cəhdləriniz boşa çıxmayacaq. Riskli sövdələşmələrdən yayının. Əqrəb bürcü. Görüşə çıxmaq, yeni işlərə başlamaq, sövdələşmələrdə iştirak etmək üçün səmərəli vaxtdır. Çalışın ki, ürəyinizin səsinə qulaq asasınız. Ağır fiziki işlərdən uzaq olmağa cəhd edin. Oxatan bürcü. Günün birinci yarısında bütün işlərinizi yekunlaşdırmağa çalışın. Çünki sonrakı müddətdə buna imkan tapmayacaqsınız. Ulduzlar nahardan sonra maraqlı görüşlərdən də xəbər verir. Oğlaq bürcü. Mübahisəli gün olsa da göy qübbəsi maliyyə durumunuzda irəliləyiş olacağını bildirir. Bu bir şərtlə ki, kisənizdən etibarsız insanlara borç verməyəsiniz, yoxsa müflisləşə bilərsiniz. Su tökən bürcü. Planetlərin bürcünüzdəki neqativ quruluşu sağlıq durumunuzda mənfi fəsadlar əmələ gətirə bilər. Buna baxmayaraq fəaliyyətdə uğurlarınız gözlənilir. Oturaq işləri məhdudlaşdırın və nəhayət sonuncu bürcümüz balıqlar. Bəzi bürclərdə olduğu kimi sizin də səhhətlə bağlı problemləriniz mümkündür bugün. Bunun qarşısını almaq üçün ilk növbədə əsəblərinizi qorumalısınız. Nahardan sonra sürprizlər gözlənir. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.